Ermənistandan Azərbaycana keçmək istəyən Çex Respublikasının vətəndaşı saxlanılıb. O, Ermənistandan Azərbaycana keçmək istəyərkən Azərbaycan hərbçiləri tərəfindən saxlanılıb. Faktla bağlı başlanılmış cinayət işi üzrə Azərbaycan Dövlət Təhlükəsizliyi Xidmətində istintaq əməliyyat araşdırmalarının davam etdiyi məlum olub. Daha əvvəl yayılan məlumata əsasən onun saxlanılması barədə Çexiyanın Azərbaycandakı səfirliyinə məlumat verilib. Sözü gedən vətəndaş barədə bu ölkənin Azərbaycandakı səfirliyi isə danışmaqdan imtina edib. Reportun müvafiq sorğusuna cavab olaraq səfirlikdən məsələni şərh etmədiklərini bildiriblər.